Bakı-Sumqayıt yolunda bir neçə gündür avtomobil sıxlığına və sürücülərin narahatlığına səbəb olan tıxac bir qədər azalıb. Şamaxınka adlanan ərazidən beynəlxalq avtovağzalın qarşısından keçməklə uzanan yolun bir hissəsində artıq təmir işlərinin yekunlaşması narahatlığı nisbətən aradan qaldırıb. Bakı Qubarusiya Federasiyası ilə Dövlət Sərhədi Avtomobil yolunun 6-11-ci kilometrli hissəsində aparılan təmir işləri çərçivəsində yolun başlanğıc hissəsi sürücülərin istifadəsinə verilib. Yolun Bakı Beynəlxalq Avtovağzal kompleksinin qarşısından etibarən təxminən 2 kilometr hissəsində asfaltlama işləri tam yekunlaşıb. Yolun hazırda dayandığımız hissəsində təmir işləri yekunlaşdığından sürücülərin istifadəsinə verilib. Bu da Bakı Beynəlxalq Avtovağzalından Sumqayıt istiqamətinə yolun müəyyən hissəsində sıxlığın azalmasına səbəb olub. İkinci mərhələdə asfalt beton örtüyünün üst qatının yenilənməsi prosesi hissəli şəkildə aparılır. Belə ki, yolun sol hissəsində təmir işləri yekunlaşdıqdan sonra istifadəyə veriləcək və daha sonra təmir sağ zolaqlarda aparılacaq. Bu da sürücülərin ünvana çatmasında vaxt itkisinin qarşısını alacaq. Həm söhbət olduğumuz sürücülər də yolun hissəli təmirinin tərəfdarıdırlar. Müəyyən qədər bu probkalar azaldı da, indi yavaş-yavaş da olsa insanlar rahat keçə bilirlər. Bu şəkildə olması yaxşı oldu. 2 gün bundan qabaq məsələ çıxarlar burada, yermək mümkün deyildi, maşın sürmək mümkün deyildi. İndi həqiqətən Allahın tərəfi ilə sərbəstlikdir. Əvvəldən hissəsi bağlasaydılar, yaxşı olardı. Yoxsa bir dəfə yolu bütün bağlayan şey deyil axı elə. Sabah isə yolun hərəkət hissəsinin Xırdalan dairəsinə və Sultəpə körpüsünə qədər olan ərazisinin sol hərəkət zolaqları sürücülərin ixtiyarına veriləcək. Qeyd edək ki, avtomobil yolunda hərəkətin məhdudlaşdırılması iyun ayının 26-sından 27-sində keçən gecədən etibarən tətbiq edilib. Yolda aşınma qatının yerlənməsi işlərinin birinci mərhələsi Bakı Beynəlxalq Avtovağzalı kompleksinin qarşısından dəmir yolu körpüsünə dək olan hissədə güclü tıxacın yaranmasına səbəb olmuşdu. İşlər hələ bir neçə gün davam edəcəyindən sürücülərə hərəkət istiqamətlərinə uyğun olaraq alternativ yollardan istifadə etmələri tövsiyə edilir. Sərvar Abdullayev, İlqar Abdullayev, Carçı.